Birlikdə səyahətə çıxmağa nə deyirsiniz? Mən coğrafiya fənnini çox sevirəm. Bilirsiniz niyə? Çünki coğrafiya dərslərimiz çox maraqlı keçir. Yaradıcı müəllim müsabiqəsini eşidər-eşitməz çox marağıma səbəb oldu. Müsabiqəyə qatıldım. Mən əsasən burada öz şəxsi üsullarım var, hansı ki, mən onları dərs zamanı istifadə edirəm. Bu üsulları təqdim etdim və qalib oldum. Əsas məqsədim şagirdlərdə coğrafiya fənninə olan sevgini, marağı artırmaqdır. Onu tanımağa çalışırıq. Torbada gizlənib yerin təyin edirik. Qatarla səyahətə çıxmaq çox maraqlıdır. Biz hər il yaz fəslində şagirdlərin təbiətə, ekologiya olan marağını və həmçində sevgilərini artırmaq məqsədi ilə məktəbimizin həyətində hər il abadlıq işləri aparırıq. Bu, həmçinin şagirdlərdə estetik zövqün formalaşmasına, onlarda təbiətə olan sevgi ilə yanaşı, həmçinin şagirdlərdə sağlam ruhda böyümələrinə kömək edir. Bununla yanaşı, biz əsasən tullantılardan, xüsusən də burada şinləri, plastik qabları misal göstərə bilərəm ki, onlardan istifadə edirik, sanki həmin tullantıları sənət əsərinə çeviririk.